olmuş ictimai fəal Bəxtiyar Hacıyev polis tərəfindən saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinə unikalın sorusuna cavab olaraq bildirilib ki, vətəndaş Bəxtiyar Hacıyevin saxlanılması Bakı Şəhər Baş Polis İdarəsində Cinayət Məcəlləsinin 221-ci xuliqanlıq və 289-cu məhkəməyə hörmətsizlik etmə maddələrlə başlanmış cinayət işi ilə əlaqədardır. Barəsində qətimkan tədbiri seçilmək üçün o, bugün məhkəməyə göndərilib.